Bakı Ağır Cinayətlər Məhkəməsində həyat yoldaşını öldürməyə cəhddə təqsirləndirilən Abbas Abbasovun məhkəməsi başa çatıb. Təqsirləndirilən şəxs 3 uşaq anası olan həyat yoldaşını ondan boşanmaq istəməsinə görə bıçaqlayıb. Hadisə ötən ilin sentyabr ayında baş verib. İttihama görə İmişli rayon sakini 43 yaşlı Abbas Abbasov 2003-cü ildə özündən 6 yaş kiçik Fərqanə Abbasovanı evlənmək məqsədi ilə qaçırıb. 2005-ci ildə rəsmi nikah bağlayıblar. Bu nikahdan cütlüyün 3 övladı olub. Lakin tez-tez spirtli içkilər qəbul edən Abbas Abbasov qısxancılıq zəminində həyat yoldaşını incidib. Mütəmadi davam edən ailə daxili mübahisələrdən sonra Fərqanə Abbasova uşaqlarını da götürərək İmişlidən Sabunçu rayonu Maşlağı qəsəbəsində yaşayan atası evinə gəlib. Bundan sonra o Sabunçu rayon məhkəməsində Abbas Abbasovla olan nikaha xitam verilməsi barədə iddia qaldırıb. Bunu eşidən ər qaynatasının evinə gələrək Fərqanəni dəfələrlə bıçaqla hədələyib. Sonuncu belə gəliş 2020-ci ilin sentyabrın 7-sində olub. Hasardan aşaraq həyata daxil olan Abbas evin damında gizlənib. Ünvanın qaynatan evliyik. Arvadın da burada yaşıyor. Necə girdin içəri, onu bir nəyə göstər bizə. Çöldən hasardan çıxdım. Mən həyətlə getməyə sağlayım. O stol burada idi, həm o da burada idi. Ayağım qoydum stola, oradan şeyin ayağına. Təqsirləndirilən şəxsin sözlərinə görə uşaqların həyətə çıxdığını görəndə damdan enərək evə daxil olub. Evə girəndə qarşısına qaynanası və baldıza çıxıb. Bu zaman otaqların birindən Fərqanənin səsini eşidib. Fərqanə bu qapıdan çıxdı. Hə, bu qapı çıxdı, çıxdı. Aha, sən nə edin? Orada heç kimin də girdin üstünə, başladı yalvarmağa. Dedim də geçdi. Otağa daxil olunub, bıçaq hələ ki cibində idi. Bıçaq nə bıçağı idi? Hansı? Mətbəx bıçağı idi, yəni. Birincisini ayaq üstə vurdum, sonra yıxıldım. Hansı nahiyasına vurdun? Bilmədim, əlim verilədi, təbii əlinə girdi, yoxsa arasına girdi, bilmirəm. Sonra yıxıldı. Hara yıxıldı? Bura. Baş 70-dür, yadımda dövdü. Sonra ikisini ağdı, qarnından vurdum. Desin, biri boğazı, biri rəyindir. Bıçaqla vurdum, Həyat yoldaşının öldüyünü zənn edən Abbas Abbasov evi tərk edib. Həyətdə olan zaman qanlı bıçağı qaynanasının üstünə atıb. Buradan atdım, arvadısının yadı yaşadı. Yer atdım da bıçağı. Bıçağı atanda yəni arvada vurmaq istəyirəm, yer atmaq. Benim yadı yaşadı. Həyəti tərk edən Abbas Abbasov polisə gələrək könüllü təslim olub. Yaralı Fərqanə Abbasova təcili tibbi yardım avtomobili ilə xəstəxanaya çatdırılıb. Həkimlərin səyi ilə onun həyatını xilas etmək mümkün olub. Qəsdən adam öldürməyə cəhddə təqsirləndirilən Abbas Abbasovun cinayət işinə Bakı Ağır Cinayətlər Məhkəməsində baxılıb. Məhkəmənin hökmü ilə Abbas Abbasov 12 il müddətinə azadlıqdan məhrum edilib.